Mən beta talasemiyadan əziyyət çəkən Namazov Səidin anasıyam. Övladım 1 yaş 6 aylıqdır və artıq 1 ilə yaxındır ki, qan köçürərək həyatına davam edir. Köçürülən qan övladımın yaşamasına kömək eləsə də, artıq daxil orqanlarında zədələnmələr olub, qaraciyər və dalağında genişlənmələr var. Bədənində dəmir dayanmadan artır. Bu isə onun sümüklərin genişlənməsinə, ağrıların artmasına səbəb olur. Artıq beyin sümüyündə genişlənmə olub. Sağalması üçün tək çarə Türkiyədə ilik köçürtmə əməliyyatı olmasıdır. Bunun üçün ilik donoru artıq var. Əməliyyat üçün 161 min manat məbləğ toplanmalıdır. Biz isə 23 400 manat məbləğ toplamışıq. Dəstək olan hər kəsin təşəkkür edirəm, minnətdaram. Haqqınızı ödəyə bilmərəm. Ancaq biz donoru itirməməliyik və övladımı əməliyyata göndərməliyik. Bunun üçün biz geri qalan məbləği toplamalıyıq. Mən buradan məni izləyən, səsimi eşidən hər kəsdən səsimə səs verməyə xahiş edirəm. Çox xahiş edirəm. Dəstək olun. Bizim başqa yolumuz yoxdur. Biz bu məbləğin öhdəsindən tək gələ bilmirik. Zamanımız da çox azdır. Tək yolumuz birlik olub, bu məbləği toplayıb, Səidi sağlığına qovuşdurmaqdır. Çox xahiş edirəm, dəstək olun. Çarəsi olan bir xəstəlikdən övladımı itirmək istəmirəm.